هم بسی انسانی برنامه سنه خوش شلب سوز من ایرز رضای آرش ناشتر تا فرمانده من عزیز همکارم سوز سلام مجدد ارزلیلی و خوشحال شه برنامه مزید تماشه بسید میدنه بیرون صحبت درمیزده ایچی موضوع نسونده صحبت الیجی برنامه مزده بیری او نیزا و درجیری که ایچی در شهروند نگده ده başlanmışdan sonra çəkilibdir qovmi ixtilaflara, qovmi dərgirlərə, onun da söhbət edəcəyik və Urumiyədə iki dənə arvadı, xanımı ki, maşını əmri mümərrüb nəyə mönkər basıbdır və xatirin ki, təzəkkür ölmələr, rəayət eləmiblər, dərəs onları yaralayıbdır və maşından basıbdır, üstlərindən keçibdir. Bunları da söhbət edəcəyik Cəlil-Cəlili ilə İzmir Komiteyi, Azərbaycan İzmir Komisi Karcəri İranla. Cəlil Cəlili, həmbəsi insani bərnaməsinə çox xoş gəlibsiniz. Çox təşəkkür edirəm. Salamlar Cəlil xidmətinizə, həmkarınızın xidmətinə, bərnamələ görənlərə. Həmən ki, söhbətlərimin əvvəlində dedim, o əvvəlinci mövzu istəyir söhbət edək. O niza və ixtilaf və savaş vardı ki, iki nənə şəhvənd nə qədədə başlanıbdır və ondan sonra çəkilibdir qovmi ixtilaflara və qovmi dəqilərə və o cür söhbət deyilir, əxbarlarda vardı, neçə nəfər də canlarını əldən veriblər. Bu mövqdə nəzər özünə mənədir? Bəli, necə ki, özünüz dediniz, iki nəfər şəhərvəndi nə qədər ki, biri kürt dilində danışan insandır, biri də türk dilində danışan insandır. İxtilafları olur, quya bu türk aparıb maşını vermişdi o qarajda təmirətə filan, gedib alanda xoş düzəlməyib, düzəlməyib maşını filan, o qaraj sahibi ilə ixtilafçı dərəcələri çıxır və quya qarajda işləyənlərin biri də gəlir ki, bunların qabağını eləmə, miyancı gəlir eləyə bilər ayrı bir-birindən. Bu arada bu türk deyilər ki, bir nəfər lompar adamdır, filanak adamdır, vurur bıçağla o adamı öldürür, o mekanikin şahidini öldürür. Bundan sonra mütəəssifana bu daba ki, iki nəfərin arasında idi, iki dənə şəhərbəndin arasında elə bilərdi baxışla, baxıla bir buna və şəhərbəni elə bilərdi dəxalat eləyə və mücmi tuta və ixtilafa rəsidə qələyə, bu cinayətə rəsidə qələyə çəkilirdi qovmi davalara. Qeyd də nasionalistə təhrik edilə kütləri bir tərəfdən və biz də nasionalistə türkləri bir tərəfdən təhrik edilə və çəkillə bir-birlərinə şüar verməyə və qovmi dərgirliklərə. Bu, bələn ki, görək bir niyə məsələn nə qədər başlandı bu zat, qovmi dərgirliklərə çəkilir bu zatlar. Bunun sabıqasına baxaraq, nə qədər dövrü bəlində bilirik ki, nə qədərə ki, təribən 100-dən yuxarı cəmiyyəti vardı. Təribən yarısı kürt, yarısı türk dilində danışan insanlarda da zindəqanlarında, illər boyunca orada zindəqanlarında, və bu həm bir-birlərinin kənarında, sonra zəfada. Bunda qiyamdan sonra, buna deyim ki, qiyam zamanlarında 57-də kürtlərin roşan fikirləri və türklərin roşan fikirləri, kürt danışan insanlar, türk danışan insanlar bu həm həmkarlıqda Şurayı şəhərinə qədərini təşkil verdilər. Və patqanı xəlisələri ilə nəsələ bərən ki, icazə verməyələr ixtilafat qovmu orada düşə, bu həm Şurayı şəhər təşkil verdilər, həmkarlı bilədilər. Bunda məsələ buyurdu ki, nasionalistlər və istismargərlər demək olar. Olar ki, istilə həmişə yuxarıda oturub, birlikdə insanları özlərini nökər eləyələr, özlərini fərman burdar eləyələr, saxlayalar, həm kütlərin tərəfindən, həm pirlərin tərəfindən bundan xoşları gəlir və başlayırlar təhlükata. Nasionalistlər kürt bir tərəfdən və nasionalistlər türk bir tərəfdən ki, Molla Həsənib, Larınızın həisləri idi türklərin tərəfindən. Damanı başlayırlar nə qədər tərəfində, Molla Həsənib həmlə çəkir öz qoşunu ilə Qarnavı qalatanda qətlam edir ki, kəndi və nə qədər örbərindədir. Nə qədər də cəng düşür, Besla türk ilə kürt arasında cəng düşür və o tərəfdən neçə nəfər adam ölür. Bundan sonra biləxərə səyirlə tühlərin içində, şüklərin içində bu tənəq adamlar, fərhəngi adamlar bu ixtilafları həll eləmək üçün bu həmkarlıq eləyirlər, fənəl eləyirlər. Vəli məsələ budur ki, bu həmzisti tarixən kütlərinlə kütüklərin arasında var idi və tarixən də nasionalistlər iki tərəfdən təlaş edirlər, təhərkət eləyir, təhərkətə başlayırlar. Məsələn, Zəncami ki, nümayəndəyi Məclis-i Şurayı İslamıdır nə qədəydən və Şünəviyyədən
Bu zat günü, şənbə günü ki, bu zat var idi, ixtilaf başlanan dərgiyə qonbaşı gəlir, təhrikada başlayan türklərin arasında məktublara əleyhinə şüar verməyə başladılar. Və başlayırlar mağazaları talan eləməyə ki, silah nirayə intizamı dəxalət edirlər və bunlar azalır zatdan. Nasionalistlər kütbü tərəfindən də başında təhrikat eləməyə ki, biz özümüzdən gəlmə müsəllə olaqla müdifə eləyək, özümüzdən müdifə eləyək, bəhs eləmirlər ki, biz şəhrəvəndilərdən, hüquq bərabər şəhrəvəndindən müdifə eləyək, kürdür, türk, biz hamımız şəhrəvəndi bərabər mütəsavvül hüquq sayılaq, burada bu həm həmkarlıq eləyək və həm zistin müsəlləməti hamız eləyək, bu təbliğatdan əməllə, bəlkə təhrikatı nasionalist edirlər. Türk nasionalistlər bir tərəfdən, türk nasionalistlər vaqən faşisti də bu olar və Cumhuriyyət İslamının da dərvaqə tərəfdarlarıdır bunlar. Tünasinasları gəlirlər deyirlər ki kütlər burada qonaqdırlar ya, bunları onların torpağı da biz bunları saxlamışıq burada büdcətdən vaqan təhrikamız və faşisti və nasionalisti sözlərini danışırlar demirlər ki kütlər türklər burada illər boyunca baham yaşayıblar heç kəs deyə bilməz obisinə qonaqdır burada heç kəs orada qonaqda ilə ora illər boyu orada yaşayıblar ki kürdü danışan insanlar türkü danışan insanlar orada nə qədər şəhərində mütəvəccüh olurlar ki Onlar ki gəldi deyilər ki, kütlər burada qonaqdırlar. Və onlar ki gəldi deyilər ki, türklər burada qonaqdırlar. Bunlar ziddi insani siyasətlərdirlər. Dərvağı bunlar Cumhuriyyət İslamının tərəfdarlarıdırlar. Əmələn də, məsələn, rəsmən də Cumhuriyyət İslamının tərəfdarları olmasa, əmələn işləri Cumhuriyyət İslamının nəfrinə təmin olur və buna həvasları olar. Bu, məsələn, şənbə günü ki, Murdadın 16-sında bu Nəqədər şəhərində dərgilik var idi. Həmən o gün İslam türklərin təvəccühünü buna cəlb edirəm ki, həmən o gün 250 kilometr o tərəfdə, yəni Miyana şəhərinin dövrbərində Sifitxanı kəndində kətlər rahpeymalığa başladılar. Suların Cumhuriyyət İslamının dəvə dəstgahları bərəng suların kəndində suyun qətl etdi. İslam deyəm ki, bizim düşmənimiz Cumhuriyyət İslamıdır, hamımızın düşməni Cumhuriyyət İslamıdır. Çə türk ola, çə kürd ola, ixtilafları salan da Cumhuriyyət İslamıdır. Gələ həvasımız ola. İndi həssas bir zamandır Cumhuriyyət İslamı sərnəqin olmaq halındadır. Cumhuriyyət İslamı çox sayır, çox tələşir ki, bu ixtilaflara daman vura, qovmu və zəbani ixtilaflara daman vura və qoymaya ki, xalqın nirusu mütəmərkiz ola, mütəhid ola Cumhuriyyət İslamın əleyhinə. Və istəyirəm burada fərahan verəm, deyəm ki, o şəhərdə yaşayan insanlara, türklərə, kütlərə həvasları olsun, özlərinə elə bilər, şura gənə təşkil verərlər, sabıqlar, bilir, nəcə şura təşkil verərlər, şura məsələli ixtilaf təşkil verərlər, əgər şəhərbanı, məmurları, şəhərdarı, məmurları yetişmirlər bu ixtilaflara, məsələn, kəlintəri düzəməli bərxord eləmir, bir tərəfana bərxord eləmir, bunların tərəfləri, məsələn, bu tərəfin dur, o tərəfin tərəfin dur, istəyir qovun ixtilaflara davam vura, özləri elə şurayı həll ixtilaf çözdələr ki, bütün ixtilafları çəkələr o şurada həll eləyələr və qoymayalar ki, ixtilafadır qovmi və milli daman vurula bitdə bu vəziyyətdən su istifadə edirlər. Dəqiqən gərək havaslar olar ki, Yugoslavdan təcrübə alırlar ki, nə qəd qonşu-qonşuyu ilə zindəqanı eləmişdi, şirkət eləmişdi toyunda, uşaqları bərabər böyümüşdi, bir yaslarına getmişdilər, toylarına getmişdilər, böyümüşdilər bərabər uşaqlar, qonşu-qonşunun qəmində, şadlığında şərik olmuşdur və gördük ki, nasionalist neylədi bir-birinin başını kəsdilər, bir-birini öldürdülər. Bundan gələ təcrübə alırlar və qoymayalar, icazə verməyələr ki, nasionalistlər bunları dərəs bir-birinin canına salsın. Bunu da işarə edim ki, Nəqədə şəhərində həm bir də tühlərdən ki, fərhəngilərdən, həm bir də kütlərdən elamiyə veriblər, bəyaniyə veriblər və bu halda sənə məhkum veriblər, deyiblər ki, biz türk olaq, kürd olaq, bahəm havasımıza şey ola, düşmən vəziyyətdən istifadə eləməyə. Bunlar da ittifak çürdü Nəqədə şəhərində. Dəqiqəm, gərək bu işlərdən çox olaq. Cəzərlə söhbətlərimiz, ikinci söhbətimiz hətmən tamaşaçılarımız görüblər ya işidiblər ki, Urmiyədə bir dənə nəhiyyəz mülkər və əmr-i məruf maşını tohnu edibdi iki dənə xanıma orada və iki dənə arvada və əs və onlar, yəni birisi üçün nəhiyyəz mülkər və əmr-i məruf hicaba gir verir, təriqəyə puşişə, təriqəyə söhbətə və hər şeyə mərdiniz məqanuxusuna gir verir. Bu iki xanım, arvablar dərəs əhəmiyyət verməyiblər bu sözlərə üçün həqləridir və maşınla cümən bunun üstlərinə iki arvadın üstünə gedib və bunları yaralayıb və təqribən xətərə salıb canlarını. Nəzər edə bilirik ki, mürtəcəyin
dixaləti mərdimiz meydanı xüsusundan qət olsun və arvadların əsə həqləri, hüquqları bərabər və azadi, kuşiş azadi, tamam azadlıqları rəayət olsun. Nə cür imkan həzirlik? Necə ki, dediniz, bu bir nəfər quya iki dənə arvadın puşuşundan xoşu gəlməyibdir. Çünki fikirləb ki, İslamı dəyilib, əndazı kafi İslamı dəyilib. Dərbağə o zatların ki, dəsturların o əmr-i bir mərufu nəhiyyəz mümkün rahatlardan alırdı. Bu arvatlara həmlə edir və maşın altına salır bunları, istir dərbağə öldürə bunları. Bunlar adli Cumhuriyyət İslamının adli rəftarlarıdır. Vaxtı deyim ki, məsələn, 40 neçə ildə Cumhuriyyət İslamı hükumət edir və qanunlarında yazıbdır ki, arvadların yeri evdir, arvadların yeri budur ki, çadıra sala başlanılanı fəqət evdə qalara işləyələr və eşyə çıxmayalar və arvadları siz kişilərdən ayrı tamamı məcami ümumidə, vərdişlərdə, otobuslarda, filanlarda bu Cumhuriyyət İslamı qanunlarıdır və ərzişləri meyyarlarıdır. Məsələn, deyim ki, İmam Cümeyə Yasud geçən neçə həftənin ərzində Bəsir Nəsibi dedi ki, düşmən istəyir ki, cilf libaslar torun eləmək ilə bizim arvadlarımıza bihəyalıq ölkədə və camədə onları bihicab eləyələr. Dərbağa, vaxtı İmam Cümələr, ondan sonra Nəsirzadə, Fərmandəyi Nirui Həvayi Ərtəş, gələ ki, düşmən bərən ki, ifafı, hicabı arvadlarımızdan ala, gələb bərdamərizlik elə midyayı iştimaidə. Bunlar istəyəm ki, tamamı qəvanin başçıları, Cumhuriyyət İslamının başçıları və fərmandəhləri, əvamirləri, amil zatları, hükumət eləyənləri, dəsturları və zatları budur ki, arvadları əmr-i bir məruf eləyələr və hicab səkələ başlarına evdə saxlayələr. Əsid paşlılar arvadların üzünə ki, yadımızdan çıxmıbdır. Bunlar o zatlardır ki, rəftarlardır ki, Cumhuriyyət İslamiyyətində rəvac verir, tərviz verir və belə də ki, bir nəfər narahat olubdur və narahatçılıqdan gəlib başlayıb. Burada istəyirəm ki, bunlar Cumhuriyyət İslamiyyətinin təbliğatıdır və bu iddia çağıkeş və lompan adamları tərbiyyət edir, xiyabanlara salır arvadların əleyhinə. Bunun əleyhinə gərək nəmin ola, əvvələn xax gərək çıxaq yabanlarda hətmən gərək təzahürat eləyə deyək ki, arvadların həqqi vardır. Hər nəcür istəyirlər öz meyllərindən libas gələr. Heç kəsin həqqi yoxdur arvadların həqiqına təcavüz eləyə. Ondan sonra o xiyabanlarda ki, görürlər ki, əmr-i bir məruf adamlara gəlirlər, arvadlara təzad edirlər, həml edirlər. Həmən orada biləfasə gəhcəvanlar, arvadlar, kişilər yığışalar və adamı tutalar və deyələr ki, sən həqqin yox bu işlə gələsən və verələr kələntəriyə və deyələr dərxast edilər ki, bu mücazat olar. Ondan sonra gəh dərxast edilər ki, bu qanunları ki, Cumhuriyyət İslamı yazıbdır, arvadlar kişilərin yarısı dənəm, arvadlar gəh çadır ötürlər, hicab icbari gərək ləğv olar. Xahanı bu olar ki, hicab icbari qəvanini, puşuşu İslamı gərək ləğv olar. Adamlar azad qoyula, öz həqləri rəsmiyyəti tanınır, hər nəcə üstündə paltaj gələ, özü paltaj gələ. Bu yollardır ki, gələk təvəccüh eləyək və mən Urmiyyə xalqından istəyirəm ki, hətmən bu məsələnin darısını tutsunlar, görsünlər, adam nəz oldu, mücazada çatdı, çatılmadı və hər yerdə görürlər ki, bir iddə arvadların həqqinə təcavüz edirlər və gələk arvadlara muzahəm olurlar bir xatiri puşişləri, bir xatiri paltarları gəlsinlər, onların qabağında dursunlar, etiraz eləsinlər və möhkəm cavab versinlər. Budur yolu. Və Cumhur İslamının müsəlləmən ki, sərnüqün olmağı ki, nəhai yoludur. Mən otaqlarımdan xarş edirəm, desin, neçə dəqiqə vaxtımız var. Mən çox vaxtımız qalmayıbdır. Mən ayrı sual var idi, ayrı söhbətlər var idi, cəlcəlli bu moriddə, vəli mütəəssüfən vaxtımız yoxdur. Mən sizdən təşəkkür edirəm ki, bu bərnamədə şirkət eləmişsiniz, mühüm söhbətlər oldu. Məxsusən nasionalistlərin üstündə çox mühüm ki, tekeliyək və qoymayaq ki, məmləkət, İran təbdil olsun, Yugoslavı kimi bir məmləkətə və canlar, bir-birinin canına düşünür, insanlar, kütlər, nomlar, faslar, kütlər. Təşəkkür edirəm Günəsizdən. Əziz tamaşaçılar, həm bəsli insanı bərnamasını tamaşa edirdiniz bu günləri, həm nə qədər nordunda söhbət elədik, həm maşını ki, iki dənə arvadı dər əz xanımı altına almışdı, bu xatiri hicabları və bu mortə söhbət elədik. Gələn bərnamaya qədər, şirin olsun, xoşça qalın.